Zəngəzur məsələsinin çatulluğu, o sadəcə olaraq mən öz tərəfimdən deyim ki, onu qrudemoqoji adlandırırım. Ermənlərin reaksiyası məni 2 qat, 5 qat təcridləndirdi ki, ermənlər şüvən qaldırıb ki, İlham Əliyev Zəngəzuru da bizdən alır və s. və ilə axır. Azərbaycanlılar 101 ildən sonra Zəngəzura qayıdacaq. Bu həm də tarixin təhrif edilməsidir. Mən açıqı bu Zəngəzur məsələsinin bu qədər Azərbaycanın daxili rəyininə patriotik e, nöqtələr kimi vurulmasının bir qədər e, qeyri-sağlam qiymətləndirirəm. O dəhliz var, İrandan indi keçib gəlirlər bizimkilər, gedib gəlirlər. Elədimmi? Bəli. Ermənistanla olanda nə dəyişəcək ki? O Zəngəzər koridorunun heç bir əlahihdə bizə e, bir şey qazandığını görmürəm.